Salam, hər vaxtınız xeyir olsun. Mən Əliyev Ceyhun, İkinci Qarabağ müharibəsinin iştirakçısı və həmçinin veteranıyam. Dünən eşitdiyim bir məsələyə görə Abid Qafarov dostumuz, qazilərin dostu, həmçinin bizim dostumuz bir neçə qazinin şikayetindən əsaslanaraq Abid Qafarova məhkəmə iş açıb. Ve ben özlüyümde Abid Qafarovu güzel tanıyorum, dostumuzdur. Ve bize çok yakışı, yani kömeliyle eleyip, hatta cephe bölgesinde ben olanda, Füzuli rayonunda onunla telefon alakası saxlamışam ve bir neçen şey ondan istemişim, sağ olsun. Gelip, Abid Qafarov, hatta ben döyüşlü olduğum zaman da aileme kömeliği gösterip, bir neçə şeylərdə köməkli göstərib sağ olsun. Bu dırnaqarası arası qaziləri biz araşdıracağıq öz-özlüyümüzdə. Biz sonuna qədər Abid Qafarovun arxasında dayanmışıq. Yəni çalışdığımız, bacardığımız qədər ona köməkli göstərəcəyik. Bu işdən çəkinməklərini xahiş edirəm. Abid Qafarovun. Və bu işdə uğurlar arzulayıram.